Rəssamlıq Akademiyasında açılışından sonra bir müddət davam edən Saf Rənglər Festivalının yekun tədbiri baş tutdu. Bir-birindən rəngarəng, müxtəlif, maraqlı, fərqli daxili aləmlərin göstəricisi olan rəsimlər böyük kütlənin bir yerə əksinə çəkdiyi əziyyətin bəhrəsini görüb mükafatlandırılırdı. Bu sərgi neçə ildir ki, Azərbaycan Rəssamlıq Akademiyasında keçirilir. Bu sərgi təmizliyi, o insanın o uşaq gözü ilə dünyanın görməyi, uşaq necələr sadəliklə o qavramağı və onun düşüncələrini kağız üzərinə, katan üzərinə və ayrı bir materiallarla. Biz Rəssamlıq Akademiyasında uşaq yeniyetmələrin yaradıcılığı üçün qalereya studiya yaratdıq. Bu gənclər sərgi keçirmək təklifi ilə müraciət etdilər. Mən isə öz növbəmdə Rəssamlıq Akademiyasının statusu nəzərə alaraq beynəlxalq festival keçirməyə təklif etdim. Bu ideyanı Bakının bir neçə qaleriyası dəstəklədi. Bu ilki müsabiqə az öncə qeyd etdiyimiz kimi festivalda bir çox ölkələr iştirak edirdi. Sözün açığı bunu demək istədim ki, mən bugünkü festivaldan, bugünkü sərgi, bu hal-hazırda bizim gördüyümüz bu rəsm əsərləri var ki, bunun daxilində minlərlə hissiyatı, minlərlə duyğular hamısı canlanıb. Mükafatlandırılan uşaqlar arasında əcnəvi balaca rəssamlar da vardı. İstədik onların da fikrini öyrənək. Eyni zamanda ümumi festivalın qalibi, Grand Prix mükafatlı həmyerlimiz Nərmin Vəliyeva da bizimlə həmsöhbət oldu. Mən artıq ikinci dəfədir belə bir sərgidə iştirak edirəm və çox şadam ki, mən belə bir sərgidə iştirak edə bildim. Sağ olsun jüri heyəti də məni belə bir mükafata layiq gördülər. İştirakçılarına və iştirakçılarına uğurlar arzulayır və fırçalarının rəngarəng olması diləyi ilə.